Bugün 20 yanvar faciəsinin 33-cü il dönümüdür. Ölkəmizin hər yerində olduğu kimi Şirvan şəhərində də bugün 20 yanvar qurbanlarının əziz xatirəsi ehtiramla yad edilib. Səhər saatlarından etibarən sakinlər Şəhidlər Xiyabanını ziyarət edib. Faciə qurbanlarının ruhuna dualar oxunub. Bugün 20 yanvar 90-cı il. Rus ordusunun Azərbaycana qarşı törətdiyi bu acınacaqlı, dəhşətli faciədən 33 il ötür. Şəhidlərimizin xatirəsini əsla unutmadı, unutmayacaq və heç bir zaman unutturmayacaq. Allahdan şəhidlərimizə rəhmət diləyirəm. Bu böyük faciədir 20 yanvar, yəni o bizim heç vaxt yadımızdan çıxmaz. Yəni Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə, veteranlarımıza can sağlığı versin. Şəhidlərimizin qanı yerdə qalmadı, qisasını aldı. Allah onlara qəni-qəni rəhmət eləsin. Saat 12 radələrində isə şəhidlərin xatirəsinə ehtiram olaraq şəhərdə hərəkət dayanıb və bütün nəqliyyat vasitələri səs siqnalı veriblər.